hatırladım ki, əziz izləyicilər. Şimdi Sedret Sənət Məcəlisi, Şirinliyyat Bazarı, sıra bir mağaza bir. Türk-İran qaz sobaları mağazasıdır, Qurban müəllim mağazası. Bu da TikTok'dur bu. Yuxarıdakı nömrə də WhatsApp nömrəsidir. Hatırladım ki, əziz izləyicilər. Şimdi Sedret Sənət Məcəlisi, Şirinliyyat Bazarı, sıra bir mağaza bir. Türk-İran qaz sobaları mağazasıdır, Qurban müəllim mağazası. Bu da TikTok'dur bu. Yuxarıdakı nömrə də WhatsApp nömrəsidir. Bir-birindən gözəl, qızdırıcı sobalar, qızdırıcı istilik sistemləri var. Yəni mən video çəkirəm, yəni kimin hansı məhsul haqqında məlumat əldə etmək istəsə, yəni bu nömrəni WhatsApp-a yaza bilər. Bax, bu nömrəni WhatsApp-a. TikTok-da da bu adresdir, WhatsApp-da da bu nömrədir. Sırf qızdırıcı məhsullar da burada, yəni sırf evi qızdırmaqdan üçün istifadə olunan məhsullar. Bunlar 80 manat hamısı. Toptan 80 manatı İran istehsalıdır. Türkiyə istehsalıdır. Termostatla da zəmanətlə də 80 manatda da gördüyünüz məhsullar. Bəs bu gördüyünüz bu məhsullar 22 manatdır. 3 dənəlilər 22 manatdır. Türkiyəndir bir il zəmanətlərdir. Aşağıdakılar çalışıb 55 manatdır. 55 manatdır. Bu da açıq olmasıdır. Bu ayaq üstündədir, ayağın üstündədir. Bəs bu yuxarıdakılar bu eyni məhsuldur, neçə var? Bunlar. Bunun böyüyü var. Bunlar böyüyüdür. Türkiyə istehsalıdır. Türkiyə istehsalıdır 110 manatdır. Gördüyünüz bütün dostlar. 58 manat termostatla da bax, termostatla mı yazdıq bax. Tam təhlükəsizdir. Gücü də 2400 watt. Türk malıdır. Quick firmasının məhsuldur. Elektrikli istilicidir. Termostatlıdır. Bu da. Bu neçədir? En məhsuldur bu da. En qiymətdir. Yuxarıdakı neçədir? 55 manat. O yanda da çəkmişdik. Bunlar da 22 manat. Qaldı burada. Yeni məhsuldurlar. Yeni məhsuldur. Eyni məhsuldur bunlar da. Sadəcə vitrində yığılıb. Bu qara neçədir? 22 manat. 55 manat olsun. İran məhsul, İran yazılardır bu. İran yazılardır amma Türkiyənin, Made in Turkey yazılır. Para istehsalı Türkiyə? Türkiyənin. 39 manat? 30 manat. 30 manat. Bəs bu? İstilik. 25 manat. Hə, istilik. Sifəni nəyə gedir? 25 manat. 25 manat bu gözəl. 30 manat, 30 manat. 30 manat da 50 manat. Güzel görünüşler var. Burada hatırladım ki, əziz izləyicilər, bu mağazda Sedret Ticaret Mərkəzində yerləşir. Sedret Ticaret Mərkəzində yerləşir. Şirinliyyat Bazarı, sıra bir mağaza bir, yeni sıra. Burada WhatsApp nömrəsi var, bir de TikTok adresi var burada. Bak, Türk-İran sobaları ve elektrik qızdırıcıları, toptan ve perakende satışı. Yani kiminsə nəyəsə sualı olsa, yani bu WhatsApp nömrəsinə ata bilər. Şəklini atıb, yani qiymətini əldə edə bilər. Əziz izləyicilər, bu mağaza sizlərin yolunu göstərir.